Növbəti qonağımız şeiriyyatı öz yerində, səmmiyyəti öz yerində. Həm yazır, həm aktyordur, həm stand-upçıdır. Şəxsən özüm onun yaradıcılığını çox yaxından izləyirəm. Gənclərin, bugünkü gənclərin çox şey öyrənə biləcəyi tam fərqli bir yaradıcı insan. Əli bəy Məmmədli bizimlədir. Necəsən Əli bəy? Sağlığın gözəlliyindir. Yaxşıyam, sən necəsən? Bu belə olmalıdır da. Bəli, bəli. Mən də ya. Yəni əslində bilirəm ya sən necəsən, mən necəyəm. Yəni hamı bilir də bunu. Çünki bizdə bir-birindən insanlar soruşurlar, necəsən, yaxşıyam, sən necəsən. Bəzən doğrudan da insanlara maraqlı olmur, sən necəsən doğrudan da soruşum ki, sən necəsən. Sadəcə deyim deyə. Deyim, hə. Deyim var da bizdə. Belişin xeyir olsun. Sağ ol əzizim. Onqat olmağı möhtəşəmdir. Mən biləm ki, sən... Onu əla göstərdin, verir ki, həqiqədə divandan ibarətdir. Oru olmasa, buru olmuyor. Sizə nə ediyəz idim? Həmişə gələndə bu xeyir dua verməkdən əvvəl insanlarda belə bir hiss yaranır ki, bu divanı nə əcəb bırdan qoymamsan? Hə. Var, yox, nə əcəb bırdan qoymamsan? Sən üçün nə dəyişəcək ki divan? Musiqizə də bırdan qoysaydın, laf gözəl olardı. Sən nəyə lazım harada? Olduğu kimi qəbul edə də. O, bizdə, bilirsən də, bu, əsasən film setlərində zatda da olur da. Yəni, adam var ki, hər işə qarışır. Ən lazım olmayan adam da hər işə qarışır. Yəni, məncə, yox, işıq özü, məsələn, işıqə baxmalıdır o adam. İşıqın özündə problemlər var, gəlir bax, deyir ki, bu belə oynar, bu belə oynar. İşıq ona baxır, aktyora müraciət edir. Komedyen. Mən Fərdəyə komediyan deyirəm həmişə. Mən də şair deyirəm. Deyəcəklər ki, niyə komediyan deyirsən öz dilimizdə dinən? Bu da Türkiyə türkcəsindədir. Komediyan əslində bizə də... Yumarist də rus dilində olduğuna görə deyə bilmirəm. Ona görə komediyan daha gözəldir. Bir də verilişdə, mən fikir vermişəm verilişlərdə ümumiyyətcə, bu insanların oturuşuna, duruşuna çox fikir verir. Mən bayaqdan bilmirəm ki, bu divanda necə oturum ki? Deməsinlər ki, bu nə oturuşdur? Necə Mən istəyəm səndə bu məsləhətləşim, Fərdə, çünki bu mənim problemimdir. Ən birinci sənin eynəyindən başlayacaqlar, kostümdən başlayacaqlar, rahatçılığından. Rahat olursan, deyir, bu nə rahatçılıqdır? Bu nə rahatçılıqdır? Rahat olursan, deyir, bu niyə rahatdır? Neyi, niyə? Efirdə sən biraz rahat ol. Çıxmırsan efirə, deyir, niyə çıxmırsan? Niyə çıxmırsan? Çıxırsan, deyir, nə işin var efirdə? Hər gün, hər gün nə var? Qardaşım, şair. Niyə çox az görsənirsən efirlərdə? Mən bilirəm ki, dəvətlər çoxdur. Çünki mənim özümə də dedilər. Mənə dedilər ki, hətta dəvət eləyərsən, gəlməyə bilər. Belə bir hal oldu. Dedim, yox, mənim ondan başqa cür bir münasibətimiz də var, dostluğumuz var, qardaşlığımız var. Necədir, Fərdə, mən açıq danışım. Səninlə o qədər səmimiyyəm ki, səninlə aram çox yaxşıdır. Necə istəyirlə başa düşsünlər, səninlə danışmağım ayrıdır. Mən aparıcılarla danışa bilmirəm. Olunmur da mən də aparıcılarla danışa bilmirəm. Niyə danışa bilmirəm? Yəni, gedirəm, cümlə qura bilmirəm də aparıcılardan yəni. Yəqin, o qurur, yoxsa o da quranmı? O qurmur. O qurub aparıcılığı oturur orada. Aparıcılığı oynuyor. Qurub aparıcılığı oynuyor. Başqa qonaqlar da bizdə verilişlərdə çox vaxt avtobus kimi oturur, amma biri oturur, obisi oturur, obisi orada oturur, obisi orada oturur, obisi orada oturur. Sən bilmirsən kimlə salamlaşasan, kimlə danışasan, kimin sualına cavab verirsən. Ən birinci adam kompleksi elə orada dişidir. Oradan girirsən, burada bir 6-7 adam var. Qarırsan belə şey ki, bununla görüşəcəm, 6-dən olanla olsa kəsib çıxardacaqlar. Veriliş başlamamış görüşdüyün adamdan gəlib təzədən bir də görüşmək məcbiyyətində qalırsan. Onu sən haqqada görüşmüsən də yəni. Qalır belə, ona görə məndə alınmır. Biraz həm də mənim fəlsəfəmə görə biraz alınmır. Məsələn, yanından şair-şair deyirlər, amma bir qulaq asmış, gör şairi nə deyir. Bizim indi birazdan verilişimizin sonunda Əli bəylə çox gözəl bir musiqi ifa eləmişik. Çox fərqli, Əli bəyin yazısıdır, Əli bəyin görmək istədiyi tablodur. Qəribə bir kompozisiyadır. Mən Əli bəyi çox yaxşı anlayıram.
çox yaxşı anlayıram. Və Əli bəy, mən sevindim. Sən onu haradasa bilmirəm indi. Mənim neçə faiz hiss eləmsən onu bilmirəm. Mən sən 99 faiz hiss eləmişəm tanıyanda. Bir faizi də özüm istəmirəm ki hiss eləyəsən. Yox, komediya mən həmişə. Məndə. Hadi yox. Hər adamın özündə bir faizi qalmalıdır həmişə. Bir faiz, bəli də. O, mən indi laf fəlsəfəsinə gedim bunu, yoxsa qalsın? Ged istəyirsən. Sənin tamaşaçılarına güvənin fəlsəfəsinə gedirəm. Get. Gedin fəlsəfəsinə. Mən də tamaşaçılarıma güvənirəm. Elə oldu. Bəli. Getdim. İlahidən, yaradılışdan insanda 99 surət cilvələnir. Çətin cümlə deyil bu? Yox, yox. 99. Mənim üçün çox rahatdır. Deyirsən çətin gələn adamlar ola? Ola bilər. Biraz aç da onu, yəni biraz aç. Bu nə qədər açıq bunu komediyam? 99 surət cilvələnir. Və hər insan bir surət seçib yaşayır. Bəli. Kimlik. Amma yaradıcılıq elə bir şeydir ki, heç kimlik halında olursan. Sən hər an kimsə ola bilərsən. Yəni yaratdığın obrazda nə qədər obraz yaratmışsan, bəli, nə qədər obrazlarda oynamışam. Səni necə görmək istəyirlərsə, ona dartırlar həmişə. Bəli. İstəyirəm ki, sən mən gördüyüm insan olasan. Sən, mən belə oturmuşam. Çox adam deyəcək ki, keşkə belə oturmazdı. Hadi. Keşkə belə oturmazdı. Yenə qayıdırıq bayaq söhbətə. Əlim belə qoymazdı, belə oturmazdı. Amma bir-birimizi olduğumuz kimi qəbul edəcək, möhtəşəm olar. İnsanlar daha çox məlumatlanmağa çalışırlar. Məlumat toplamağa çalışırlar. Elə bilirlər ki, bu hamısı bilgidir. Amma beyinlə qəlb bomboş olmalıdır ki, kainatdan ona nəsə süzülsün. Boşqab var, boşqab. Boşqab ona görə yararlıdır ki, o boşdur. İstəyən içinə dolma qoy, istəyən içinə bozbaş qoy, nə qoysan qoy. Amma onu boşqab eləyən, yararlı eləyən onun boşluğudur. Ona görə qəlb və beyin boş olmalıdır ki, nəsə süzülsün ora kainatda. Çox istəyirəm sənin hələ də heç bir yerdə səsləndirmədiyin və səni sırf şairliyinə vurulan, sənə pərəstiş edilən insanlar səndən yeni bir şeiri məhz 10 qat şovda eşitsinlər. Çox sağ olsunlar, əgər eşidəcəklərsə və hiss edəcəklərsə, onu bir dənə açıqlaması verin. Çünki bizdə, mən son dövrədə fikirləşəm ki, bir şeyi açıqlamasan, qəbul olunmur. Bunu bizdə gənclərin yaşadığı bir sevgi var ki, bir dənə bir dırnaq arası deyirlər ona. Hal-hazır ki, bir sevgi var da, yəni bu təmənnalı sevgi. Mən səni sevirəmsə, sən mənə belələməlisən. Mən də səni sevirəmsə, sən mənə belələməlisən. Əgər sən məni sevirsənsə, belələməzdin. Mən də səni sevirəm. Nə belə bir şey var. Yəni sevgidən başqa... Təmənna. Təmənna piktər. Sən belələşəsə, mən niyə belələməyim? El oldu, onda mən səni sevmirəm. Yox, bu... Bu sifarişlə deyil də komediyana. Ona görə belə bir sarkazmdır bu. Bir də şeirləri, mən bunu açışımıyım, çünki mən bəzən yoruluram. Buyur dostum. Şeir elə bir şeydir ki, prototipdir. Qəzəldir, şeirdir. Bu bir obrazlı prototipdir. Bu mənim şəxsi versiyam deyil. Mən bunun hamısını yaşamamışam. Bu yaşanıb, yaşanır və sözə düzülür. Mən ümid edirəm ki, sənin verilişində bu tam aydınlığına qovuşar. İnşallah. Oradan tardan bir şey ver. Sevgimi dərin düşünsün, eşqimi az bilməsin. İstərəm yarım məni öz eşqinə paz bilməsin. Hər görüşdə, hər səfərdə təkcə pul xəşd etməsin. Day məni lom bilməsin, lox bilməsin, qaz bilməsin. Cır səsi ilə feyziyab etsin məni, mən razıyam. Eybi yoxdur, qoy müqamat bilməsin, caz bilməsin. Qəlbimin sarı simi ilə oynasın, xoşdur mənə. Başqa bir sim gördüsə, baş getməsin, saz bilməsin. Möhtəşəmsiz. Bir baxışda hər şey olsun, alsa alsın canımı, day durub postanmağı naz bilməsin. Həlasan, hələ. Mən bu cür nazqoz görəndə dözmürəm, mənlik deyil. Başqa bir məşuq tapın, fürsətdi, kakraz bilməsin. Neynədin sən, yar eşitsə, inciyər olmaz belə. Sən bunu get boş divar tap, bilmədən yaz bilməsin. Bilməsin.
Ali Bey için sevgi nedir? Benim için sevgi her şeydi. Yaşanan bütün her şey sevgidir. Ve kainat sevgiden yaranır. Ben yine şair təbiyyatından bu. Yok hele... Kainat sevgiden yaranır. Sual verdim ben. Sevgiden yaranır kainat. Ve insanların da birbirlerinden o sevgi dilenmeyi biraz acizliğine getirip çıxardır. Təəssüflər olsun ki, sevden məni sev, ne olur məni sev. Ama insan özünü sevse, yani insan da sonuçta sen özünde bir insansan axı. Elbette. Sen insan kimi özünü sevindin sonra bütün insanları seveceksen, avtomatik. Avtomatik olacak o. Sen özünde bir enerji olmalı ki yavaş yavaş onu paylaşırsan ince bir. Şimdi paylaşmak sözünde garibe bir hala getirdi. Paylaşmak her şeyi paylaşmak olmaz. Her şeyi paylaşmak. Yani o bayağı yuxudan durmak dedin ha. Yani insanlar yuxudan durandan akşam yatana kadar paylaşır. Bu o demektir ki, mən özür istəyirəm sözünü kəsdim. Bu o demektir ki, insan yaşamır da onda. Yaşamır. Bəli. Çünki o adamlar var belə xoşbəxtliyin paylaşan adamlar. Görün necə xoşbəxtdir, amma acıq belə. Görün necə xoş. O sevgililər var, görün necə xoşbəxtdir, görün necə xoşbəxtdir. Onu söndürəndə mən onların sifətini təsəvvür eləmirəm. Mən onların sifətini paylaşdı. Gəl, hə. Paylaşdı. Bunu da paylaşarsan. Xarici hansı filmdə oynamaq istəyirdin Əli bəy? Aktyorlardan, xarici aktyorlardan kumirin kimdir yani? Uşaqlıqdan Johnny Depp, mənim aktör kimi Johnny Depp, yani ki, Amerika'da mənim simam kimi görürüm onu. Hollywood insanlara qəlbə bir illüziya salıb. Yani elə bir ora getməsən aktör deyilsən. Bəli, bəli. Amma hər ölkənin öz, nə deyil ona, komfortu var. Öz komfortu var, bəli. Öz cəmiyyətinə uyğun, öz xalqına, millətinə uyğun bəli, bəli. İstedatları var. Çünki bizim bəli. Aramızdakı öz zarafatlarımız, buna deyirlər, yörəsəl deyirlər. Yörəsəl zarafatlarımızı bir ingilis başa düşməyəcək. Çünki, what bir şey var ki, ama başa düşmürüm. Ama qıraqdakı həmişə dadlıdır. Xarici komediyaya, bax o dadını dadlıya gətirəm, ama zorla özünü güldürmək var. Hə, yəni, xaricidirsə bu daha gülməlidir. Yani. Səviyyə. Və sənin Johnny Depp kumirin öz yerində. Yok. Ama 5-6 film var ki, biz sənə orada yeni proqramla, özümüz oraya gelip çıxanmasak da, proqramla, onu proqramla, bəli, səni orada bir rollar verdi, əsasında baş rollar. Being here sucks, this work sucks. Now it feels like Christmas. When will I be? When can I touch you? Opa Gangnam Style. Aa, bunu çok beğendim ben, çok. Aa, bunu mu? Yaxşı değil mi? Şey demirəm siz, şey demirəm. Ama bu filmler benim yadımdan çıkıyor çünkü çoktan çekilmişim bu filmleri. Ha, yok, iş sonları da biraz da orada gençlik. Hem de laf genç vaxtdan. Təcrübə de tam o değil ama. Mən istəyirəm sənə bir iki sual verim. O suala sualla cevabı gözləyəcəm sənə. Mən onda biraz gerek daha rahat oturum da. Daha rahat. Əli bəy, necəsən? Necə yani, necəsən? Çoxdandır görsənmirsən, haralardasın? Haralarda deyəndə necə yəni? Paltarlarımı sifarişlə tikdirirsən, yoxsa hardansa alırsan özəl? Sənə nə lazımdır ki? Bəla. Hansısa ölkədə klip çəkdirmək istəyərsən? Sən istəməzsən? Bəlaydı. Ya bu istəmir, ondan sonra. İdmanla məşğulsan? Deyilsən. İdman məşğuliyyətdir. İdman bildiyi idmandır. Yani. İdman elə bir arada deyilir, onunla məşğul olmaq lazım. Arada kitab oxumaq kimi bir şeydir. Arada kitab oxumaq. Arada kitab oxuyuram. Ən çox Instagrama nə vaxt şəkil yükləmsən? Sənə dünən zəng eləmişdim, niyə cavab verməmsən? Bu da əlaydı. Yemək bişirməyi bacarırsan? Sən bilsən soğanınızı doğrayırlar. Bir dənə də istəyərəm ki, bizim xalq mahnılarımızdan, dillərdə əzbər mahnılarımızdan bu arada elə fısıldayır, sən şey fikir vermə ona. Mahnılarımızı başqa dillərdə oxumaq lazım olacaq. Məsəl üçün, var bizdə Qoy gülüm gəlsin ay nənə mahnısı var. Ağacda alma dərrəm sataram. Ağacda alma dərrəm. Alma özdə. Məncə Qoy gülüm gəlsin ay nənə daha rahatdır. Hı? Nə bilim, valla izazı versin. Yoxlayarsan? Yoxlayarsan. Baxın da. Özbəkcə Qoy gülüm gəlsin ay nənə Əli bəy Məmmədlinin ifasında. Birinci bizimcə, sonra özbəkcə. Bəli, bizimcə, sonra özbəkcə. Öncə milli.
Sen aşkın zira, sen zeferansan zira. Sen o güne kurban olup, sen kapıdan giresen. Ben sızga aşk bol bol dimsiz, zeferan siz zira. Boşa kuni kurban olik, size şıkkan kira çür. Özbekler, yakışı ki bu manı, Özbekçe olmayayım be. Menga tabassum gila meni giyar mim kel bubi eşik oldu da turgan bolaga rahmat bubi Ali Bey sağ ol ki geldin vaxt tapdın geldin və çox maraqlıydı, çox maraqlı insansan. O möhtəşəm kompozisiyamız təqdim olunacaq. İndi sağolaşırıq ki, o mahnının içində mən də varam. Təəssüratlarım möhtəşəmdir. Komandam möhtəşəm, musiqiçilər möhtəşəm. Belə də davam eləyin. Xoşdur. Gələndə salamlaşa bilmədim. Məsələn, sağollaşım da. Bax da o. Sağ olun. Özünüzə mütləq və mütləq şəkildə yaxşı baxın.